Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev iyulun 3-ü Yunis Səfərov adlı şəxsin sui-qəsd cəhdindən sonra yaralanıb. Hadisə barədə yayılan rəsmi məlumatların heç birində icra başçısının neçə güllə yarası aldığı, bədəninin hansı nahiyələrindən yaralandığı qeyd olunmayıb. Onun baş və qarın nahiyəsindən güllə yarası aldığı barədə məlumatlar yayılsa da rəsmi təsdiqlənməyib. Digər bir versiyada isə onun icra hakimiyyəti qarşısında sui-qəsdə məruz qalan zaman pilləkənlərdə müvazinətini itirib yerə yıxılmağı və buna görə də başından zədə aldığı qeyd olunur. Bu məlumatların da heç biri rəsmi təsdiqlənməyib. Hazırda icra başçısının müalicəsi davam edir, lakin Azərbaycanda yox. Onun İsrailin Haifa şəhərində yerləşən Rambam Dövlət Tibbi Mərkəzində müalicə aldığı bildirilir. Vəliyevin xəstəxanadan yayılan fotosunda da yastığın üzərində Yahudi dilində Dövlət Tibb Mərkəzi yazılıb. Bir az da hospital haqqında. Rambam İsrailin ən yaxşı 3-cü klinikası hesab edilir. 1938-ci ildə əsası qoyulan hospitalda 1200 həkim, 1600 tibb bacısı çalışır. Hospitalın tərkibində 36 şöbə, 10 elmi institut və 9 araşdırma laboratoriyası var. İl ərzində 600 min xəstə qəbul edən hospitalın illik 1300 pasiyenti xarici ölkə vətəndaşlardır. Onlardan 1,5%-i Azərbaycan vətəndaşıdır. Klinikanın qiymətləri heç də ucuz deyil. Burada müalicə almaq üçün minimum 8-10 min dollardan başlayaraq 100-150 min dollara qədər pul lazımdır. Təbii ki, bu qiymətlər xəstə əliyə müalicə formasına görə dəyişir. Elmar Vəliyevin isə dəqiq hansı nahiyəsindən yaralandığı və nə üzrə müalicə aldığı məlum olmadığından onun müalicəsinə nə qədər pul xərcləndiyini də müəyyən etmək olmur. İcra başçısının müalicə xərcləri kimin öhdəsindədir? Elmar Vəliyev iş başında olduğu vaxtda yaralandığına görə onun müalicə xərclərini də əmək məcəlləsinə əsasən dövlət qarşılamalıdır. Bu hadisə icra başçısı məzuniyyətdə olduğu vaxt ərzində baş versəydi, o zaman başçı öz hesabına müalicə olunmalı idi. Amma qanunda bu müalicənin ölkə ərazisində həyata keçirilməsi nəzərdə tutulub. Xaricdən müalicə üçünsə xərcləri dövlət məmuru öz hesabından ödəməlidir.